təbii ki, uşaqlar sosial şəbəkələrdən neçə yaşından sonra istifadə edə bilərlər? Etməlidirlərmi, yoxsa etməli deyillərmi? Bu və ya digər suallarımız olacaqdır qonağımıza. Vaxtı çox itirmədən suallarımız çoxdur. Qonağımızı təqdim edək və bir səmimi söhbət etməyə çalışaq. Qonağımız ta bizim Nizami yurduna, Gəncəmizdə fəaliyyət, Gəncəmizdən üst tutub qonağımız və Gəncədə fəaliyyət göstərən gənc psixoloqdur. Günel Paşayeva bugün bizimlə bərabərdir. Sabahınız xeyir olsun Günel xanım. Sabahınız xeyir. Necəsiniz? Çox sağ olun, siz də yaxşı olasınız. Biz də yaxşıyıq və eyni zamanda bugün onu qeyd etmək istəyirəm ki, problemlər. Bugün var, olmaqdadır və olacaq. Təbii ki, biz bir qədər keçmişə səyahət etsək, bu qədər uşaqlarla bağlı problemlər yox idi. Heç böyüklərlə də bağlı bu qədər problemlər yox idi. Artıq mobil telefonların həyatımızda geniş vüsət alması, eyni zamanda elm, texnologiyanın bir qədər də sürətlə inkişaf etməsi, bu sosial şəbəkələrdən hər birimizin yetərincə istifadə etməsi və bizim arxamızda dayanan uşaqlarımızın, evlatlarımızın və digər insanların xüsusi olaraq diqqəti, nəzərləri bizim istifadə etdiyimiz bu qurğunun monitorunda olanda bu problemlər bir o qədər də böyüməyə başlayır. Təbii ki, hər birimiz sosial şəbəkələrdən istifadə edirik. Qadjetlər bizim həyatımızın bir hissəsinə çevrilibdir. Təbii ki, yaxşı tərəfləri də var, bunun pis tərəfləri də var. Götürək ki, əsas biz indi uşaqları nəzərə alırıq da. Uşaqların bütün günü kompüterdə oturmasının öncə səbəbini deyək ki, araşdıraq. Səbəbi nədən yaranır? Valideyn uşaq münasibətlərinin gərgin olmasından. Çünki əgər uşaqla valideyn arasında münasibət yaxşıdırsa, artıq uşağın ikinci deyək ki, zövq almağa yer axtarası olmayacaqdır. Çünki uşaq nə edir? Nəsə axtarır ki, həyatında nəsə olsun. Siz özünüz də qeyd etdiniz ki, sosial şəbəkələrdən həmçində istifadə üçün götür ki, böyüklər hansısa bir uşağı tora salmaq üçün istifadə edirlər və bu uşaqlar nə üçün onlara inanırlar? Çünki əgər götürək ki, bu uşağa kimsə nəsə yazır, bu uşaq gəlib evdə valideynə desə ki, ay ana, ay ata, bəs mənə belə bir insan yazdı, nə deyirsən? Təbii ki, yalnız münasibət yaxşı olduğu halda uşaq gəlib onu valideynə deyəcək. Bəli, pis söyləməyəcək. Təbii ki, pisdirsə bu artıq nə deyəcək? Qorxacaqdır. Hətta orada deyək ki, təcavüz hallarına rastlaşa bilər. Nəsə pis bir gərgin halda ola bilər və uşaq nə edəcəkdir? Bunu artıq valideynə deməyəcək. Çünki bilir ki, evdəki valideyn bir daha onu şiddətə məruz qoyacaqdır. Və onun içində nəyir? O öz içində saxlamağa və içində saxladıqca da o problem daha da böyüyə bilər, şantaj hallarına da çevrilə bilər. Və bunun içində yəni biz qeyd edək ki, əgər görürsünüzsə uşağınızın kompüterdən, telefondan, qadjetlərdən asılılığı varsa, öncə özümüzə nəzər yetirək. Yəni biz harda səhv buraxmışıq ki, övladımız biraz bizdən uzaqlaşıbdır. Götürək, biz böyük insanlarıq, şəxsiyyətik və bizim hansısa bir problemimiz olduqda, hansısa bir işi görürük və problem yaşayırıq o işdən, deyirik ki, onu eləməyək, bir kənara atırıq. Eynisi də uşaqlar nə üçün dərslərindən ayrılıb və sosial şəbəkələrə qaçılır? Birdən-birə meyil yaranıbdır uşaqlarda. Bəli, çünki götürək ki, dərsi etdikləri zaman bir çətinlik yaranır. Valideynə deyəndə valideyn deyir, get özün elə, bəs mən səni hazırlığa göndərim, nə üçün göndərim? Artıq bu itələmədir, amma sosial şəbəkəyə getdikdə oyunlar və yaxud da ki, ünsiyyət götürək elə oyunların özünü. Oyun oynayır bu uşaq, hardasa bir çətinlik yazanda kompüterdə yazdı, araşdırdı və yaxud da ki, hansı blogerlərə yazdı, bu oyunda bu çətinliyim var və ona kömək edəcəkdilər. Və kömək etdikləri üçün bu insan nə edir? Bir daha ora qayıdır ki, axı həmişə orada mənə kömək edirlər. Və bunun üçün də artıq biz övladlarımız bizə yaxınlaşdığı halda, çətinlikləri olduğu halda biz özümüzdən uzaqlaşdırmırıq və kömək edə bilmiriksə də onu qeyd edirik ki, kömək edə bilmirəm sənə. Gəl səninlə bir hazırlıq müəlliminə müraciət edək və yaxud da ki, gəl elə bunu kompüterdə araşdıraq, görək nə var, sosial şəbəkələrə yaza bilərik. Yəni, yaxşı yöntəmlərini. Və yaxud da ki, artıq görürük ki, uşağımız heç cürə kompüterdən ayrılmır. Biz nə edirik? Onu oradan dartmağa çalışmırıq. Çünki o deyəcəkdir ki, nə üçün? Mən bax, burada xoşlayıram, mən burada zövq alıram. Zövq aldığımız şey əlimizdən alanda təbii ki, biz o həmin insana qarşı aqressiyamız yaranacaqdır. Onun üçün nə edirik? Uşaqla birgə otururuq. Ay, nə maraqlı oyundur, biraz da mən oynayayım, icazə. Bu paylaşmağı da həmçinin öyrədir ki, yəni mən sevdiyim şeyləri kimdənsə də bölüşə bilərəm. Və
Beləliklə, həmçinin uşaqla da münasibət daha yaxşı yöndə getməyə başlayır. Biraz sən oyna, bir yarım saatlik də mən oynayım da icazə verir, bir çəkil görüm hələ. Yəni, emosional həmçinin də burada kontaktdır. Bir çəkil yarım saat da mən oynayım, bəli. Yox. Bu halda artıq uşaq nə inir? Sizdən yenə şirinlik var burada. Ay, sağ olun. Burada bir şirinlik var ki, əslində baxanda bütün problemlərin nə üçündür? Biz daha sonra nəticə çıxartmaq üçün götürəyin ki, elə ailə münaqişələri nə üçün yaranır? Daha sonra o münaqişələrdən sonra daha yaxşı bu hava yaranır ki, bax, mən səndən küstüm, sən bu cəhdi attın, məndən barışdın və yenə deyirəm ki, münasibətlərin yaxşılaşmasına doğru gedə bilər. Və bilir ki, sosial şəbəkələrdən yəni əksəriyyətində yaş məhdudiyyəti qoyulur. Amma reallıq belədir ki, çox zaman buna əməl olunmur. Ya uşaqlar da yəni çox erkən yaşda yəni sosial şəbəkələrdən yəni istifadə etməyə başlayırlar. Bəs maraqlıdır, görürsən uşaqlar neçə yaşından artıq sosial şəbəkələrdən istifadə etməlidirlər? Ümumiyyətlə uşaqlar bunu etməlidirlər və yaxud da etməməlidirlər? Təbii ki, etməlidirlər, etməməlidirlər bir maraqlı sualdır. Çünki gündəmdə artıq biz oradan asılıyıq. Kompüterdir uşaqlar qoyuruq multfilmlərə baxır və yaxud da ki, hansısa bir inkişaf etdirici oyunlara baxır. Amma bunu biz tövsiyə edirik ki, kompüterdə və yaxud da ki, telefon vasitəsindən baxmasınlar. Nə üçün? Götürək ki, telefon uşağın əlindədir, hansısa bir inkişaf etdirici oyuna baxır. Valideyn birləşdirib daha yaxşı bir dil biliyi əldə eləsin. Uşağın 5 yaşı var, 3 yaşı var. Və uşaq nə edir? Bu xoşuna gəlmədi. Hoppa, o birinə çevirdi, o birinə çevirdi. Ay, sal, digər. Və beləliklə uşaqda nə formalaşır? Bir işin arxasınca getməmək, yəni hər işi yarımçıq qoymaq. Və bunu nə edirik? Biz öncə baxırıq, hansı bir multfilmdir, inkişaf etdirici bir oyundur, nə idisə, bunu flash kartlara yükləyirik. Hər birimizin evdə smart televizorları var, bəli. Televizora taxırıq, televizor vasitəsindən baxır. Çünki televizorda baxdığında artıq o onu götürək ki, barmağınla digərinə çevirməyəcəkdir. Və bu da artıq sona qədər tamamlanan bir proses yaradır. Bu artıq bu uşaq böyüdükdə götürək hardasa bir çatacaqdır, 13, 14, 15 yaşına daha sonra peşə seçimi olacaqdır. Və bu peşə seçimində də nə edəcəkdir? Bir peşəni seçəcək, bu xoşuma gəlmədi, yarımçıq qoydum, o peşəni seçdim, yarımçıq qoydum və gəldi 11-ci sinifə çatdı, heç bilmirəm hansını seçim. Yəni, yarımçıq qoyulan işlərin daha çox olmasına səbəb yaradacaqdır. Onun üçün də, yenə deyirəm ki, uşaqlara nəzarətlə götürək ki, burada rejim olmalıdır mütləq şəkildə və nəzarətsiz heç cürə. Çünki uşaqlar onu özləri istədiyi kimi anlaya bilər. Götürək ki, valideyn uşağın üstünə hirsləndi hansısa bir oyun oynadığı üçün və uşaq onu anlamır nə üçün hirsləndi. Onu başa salmaq lazımdır ki, yəni burada bu hadisələrə görə, bu səbəblərə görə. Misal üçün, bizim bir uşağımız var idi, götürək dərs elətdiyi vaxtı uşaq ağzını gözünü büzürmüş, valideyn də bunu hisslənib cəzalandırıb otağa qatmışdı. Amma uşaq düşünürmüş ki, oradan bağırırmış ki, mama mən bilirəm, 3 üstə gəl 7, 10 eləyir, mən bilirəm axı onu yeyir, məni niyə bura qatdın? Demək, görürsünüzmü, valideyn bir səbəb üçün ora qatıbdı otağa, uşaq isə onu tam başqa bir səbəb görür. Səbəb açıqlanmalıdır, deyilməlidir. Səbəb mütləq açıqlanmalıdır ki, mən nə üçün səni bax bu kompüterdən durquzdum, nə üçün bu sənə zərəridir. Təbii ki, bu zərəri tərəfi də ondan ibarətdir ki, təsəvvür edirsiniz, bütün günü bu formada oturmaq. Hətta deyək ki, kompüter qarşısında oturduğumuz zaman ayaqlarımız düz olmalıdır, əllərimiz stolun üzərində. Bədən forması, qamət düz olmalıdır. Qamət düz olmalıdır. Amma buna baxmayaraq, bizim onurğa sütunumuza çox böyük ağırlıq düşür. Bilirsiniz də, insan yerimək üçün yaranıbdır, oturmaq üçün deyil. Və bunun üçün də yəni mütəmadi olaraq bizə hərəkət etmək, demə bu ildə ki, əgər uşaqdır, bu inkişaf gedir və götürəyən ki, inkişafdan o geri qalma var, ləngimə var. Bunların hamısının səbəbi nədir? O bütün günü oturacaqlı olmaq, koordinasiya pozğunluğu yaranır. Götürək ki, əgər uşaq aktiv hərəkət eləyirsə, oyunlar oynayırsa, siz özünüz də öncə qeyd elədiniz ki, niyə öncələrdə, keçmişdə bu problem yox idi. Çünki aktiv oyunlar yetərincə idi. Siz təsəvvür edirsiniz, biz uşaq məktəbdə otururdu mu? Sonra gəldi, hazırlıqda oturdu mu? Sonra kompüterin qabağında. Və bunda artıq nə yaranır? Onurğa problemləri yarandı mı? Götürək ki, bütün günü baxmaq kompüterə nə deməkdir? Gözümüzü qırpmamaq deməkdir. Gözümüzü qırpmadığımız halda göz problemləri yaranır. Və bunun üçün də yenə deyirəm ki, biraz fasilə. Biz uşağımıza da öyrədirik. Biz nə üçün deyirik? Bax, öncə də qeyd elədim ki, rejim. Yedik, durduq, getdik, dərsimizi elədik, gəldik. Bir saatdir kompüterlə oynayırıq. Bir saat. Hətta biz
budinliki önceki vaxtlarda budinlik qoysaq ki, və budinlik çalanda sən özün durasın. Dursan gələn səfərdə otura bilərsən. Amma bu dəfə götürək ki, uşaq budinlik çaldı, durmadı. Biz onu oradan zorla durğuzuruq və o hayküy eləyir, ağlayır, bağırır. Yox, yenə oturmaq istəyirəm. Biz gələn səfəri cəza olaraq nə edirik ki, sən ağladığın üçün bu səfər qoymuram. Gələn səfər biz bir daha o uşaq özü istədiyi halda icazə veririk. Nə üçün icazə veririk ki, ikinci səfərdən? Yəni biz nümunə göstəririk. Bax, durmadın keçən səfər, qoymadım elə, amma bu səfər dursan qoyacağam. Və bu artıq nədir? Onun üçün bir nümunə olacaqdı ki, həm rejimə çevrilir, həm də ki asılılığı çox azaldır. Dərsləri götürək. Nə üçün 45 dəqiqə dərslərdir? 45 dəqiqədən sonra informasiya artıq qəbul olunmur. Yəni o qəbul olunsa da çox az miqdarda. Onun üçün 45-50 dəqiqə uşaq baxdı, götürdü, oynadı və biz nə edirik? Bax, fasilə. Fasilə verməyi mütləq şəkildə uşağa öyrətməliyik. Beyin yüklənmir eyni zamanda. Təbii ki, beyin də yüklənməsin. Günel xanım, necə düşünürsünüz? Bu günlər uşaqlarla valideynlərə arasında münasibəti düzgün formalaşdırmamaq, düzgün qurmamaq təbii ki, sosial şəbəkələrdə də bu problemlərin yaranmasına gətirib çıxardır. Onu qeyd etmək lazımdır ki, bugün evimizdə hər birimizin müəyyən özümüzün işimizi daha da sürətləndirmək məqsədilə kompüterlərimiz var. Hər hansı bir məlumatlar, informasiyalar əldə edirik, eyni zamanda sosial şəbəkələrdən istifadə edirik və təbii ki, bu pəncərələrin açılmaması üçün də müəyyən proqramlar var ki, bunu icra etmək olar əslində ailədə valideynlər. Yəni uşaq əgər dərs hazırlayırsa, bugün problemlərdən biri də müəyyən dərslərin məs elə mütləq kompüter vasitəsilə görməyidir. İstər orta məktəbli olsun, istər necə. Çünki biz onu da mütəmadi olaraq bununla qarşılaşırıq. Hər hansı bir məlumatdır, mütləq internetdən hər hansı məlumatı əldə etməlisən. Yoxsa heç cür bu dərsi hazırlaya bilməyəcəksən. Yəni bu məqsədlə istifadə etmək məqsədə uyğundur. Onun savadlanması, öyrənməsi, oxuması, mütaliə etməsi və təbii ki, bu pəncərələrin, digər pəncərələrin açılmaması üçün müəyyən qadağalar qoymaq lazımdır. Uşaqların yəni istirahət vaxtlarında biz bir qədər keçmişə baxanda hanı gizlən paçlar, hanı uşaqlarla bərabər bu bizim ortada qaldı oynadığımız illər. Yaxşı, bu illər də qoyduq kənara. Bir qədər müasirləşdik, öncəyə baxmaq lazımdır. Kompüter əsridir, digər fəal oyunlar da olmalıdır. Uşaqlar bu kompüterlərdə bu oyunlardan istifadə etməlidir. Bununla mən razıyam. Ancaq uşaqlarla valideynlər arasında olan münasibət düzgün qurulsa, düzgün formalaşsa, təbii ki, uşaqlar bu kompüterlərdə oyunlardan da rahatlı şəkildə istifadə edə bilərlər. Bir saat oynayacaqsan, qalxacaqsan və mənim açdığım oyunu oynayacaqsan. Bunu da təbii ki, valideyn söyləyə bilər. Uşaq burada kiçik, bir balaca düzəliş edim sizin üçün. Nə üçün? Yəni, üzr istəyirəm. Mən açdığım oyunları oynayacaqsan, bu uşaqda biraz deyək ki, artıq mən düzgün hərəkət etmirəm. Anlayışı formalaşdırır. Biz seçim verməliyik. Yenə biz seçdiyimiz oyunlar olmalıdır, amma bir neçə. Götürək ki, siz səhərlər övladınıza corab təklif edirsiniz ki, bax, bu corabı geyinəsən, yoxsa bu birini. Halbuki ikisi də qara rəngdədir. Bu nəyi öyrədir? Bu seçim öyrədir ki, həyatda yenə gəldik, çatdıq o peşə seçimində də eyni problemi rastlaşacaq. Görürsünüzmü? Gənclər var, deyirlər ki, bilmirəm nə seçəcəm, nə edəcəm, hara gedəcəm. Bu nəyin əlamətidir? Eyni siz qeyd etdiyiniz kimi, bax, bunu mən istəyirəm. Valideyn deyir ki, mən istəyirəm ki, sən APE-yə qəbul olasan. Bu mənim istəyimdir. Amma biz nə edirik? Burada öz götürək ki, iki müxtəlif variantlar versək, iki, üç müxtəlif variantlar versək. Bu uşaq artıq nə edir? Seçim çox alır. Seçim. Onsuz da o bizim istəklərimizdən ibarətdir. Götürək ki, o oyundur. Biri inkişaf etdiricidir, biri də dil bilikləri ilə bağlıdır. Seç hansını istəyirsən. Artıq bu uşaqda nə yaranır? Bax, seçimi mənə verdi, özgüvəni də artır. Bəli. Həmçinin də artıq sizə də qarşı bir inamı artır ki, ay nə yaxşı valideynim, bax mənə seçim verir. Digərlərinin valideyni birbaşa deyir ki, sən bunu eləyəsən, amma mənimki seçim verir. Yəni fərqindəliyini artıq öyrənir. Və onda qeyd edim ki, əgər uşaqları biz deyirik ki, zövqlü olsun, məsələn onda da geyimdə seçim verməlisən ki, yəni uşaq o seçimi etdikdə o artıq o zövqü də, yəni formalaşır. Təbii ki, burada götürəyin ki, zövq məsələsi, zövqlər təbii ki, müxtəlifdir. Lakin o seçimlər artıq götürək ki, bu bir dəfə qırmızı corabla geyinibdir, qara qalqotka nəsə çıxıb çölə. Digər insanlar buna baxdıqda, buna bir komment verdikdə, buna bir fikir söylədikdə bu zamanla artıq nə edir? Onu düzəldir. Təcrübə həmişə öz təcrübəmizdir. Sizin təcrübəniz valideyn olaraq uşağa heç cürə təsir etmir. Çünki insan nə edir? Uşaqları götürək, həmişə yadınızda saxlayın. Balaca körpələr nə edir? İsti
bir peçə əl vurduqdan sonra təcrübə qazanırlar. Bəli. Qapını, sən hədinən ki, sağa aç, sola aç, o uşaq sənin dediyinə yox, öncə özünün bildiyini edir, təcrübə qazanır, daha sonra deyir ki, aha, bunu belə demişdi. Yəni, biz uşaqlarımıza təcrübə o yığmaq üçün imkan yaratmalıyıq. Çünki, yenə deyirəm ki, o təcrübə olmadığı halda, elə götürək yoldan keçən biri də bir şey təklif eləsə, onunla razılaşar. Yəni, nədir? Kənar fikir həmişə yaxşıdır. Kənar fikir, baxma, kənar fikir valideyn də bir kənar fikirdir. Bu şəxsi fikir deyil ki, bu valideynin fikridir. Və beləliklə biz artıq uşaqlarımıza nə deyirik? Mama dedə eləməlisən, ata dedə eləməlisən. Bax, nə, sözə qulaq as, sözə qulaq as. Sözə qulaq as artıq yenə də nə anlayışı formalaşdırır? Kənar fikir. Elə götürək bunu sosial şəbəkələrin üzərinə də köçürək ki, sosial şəbəkədən istifadə edir. Uşaqlara yazırlar ki, bax, dediyiniz o mavi balina oyunu yaxşıdır. Bu uşaq nə edir? Aha, kənar şəxs söylədisə bu yaxşıdır. Mən də ondan istifadə edə bilərəm. Onun üçün yəni uşaqda yenə deyirəm ki, öz fikrini formalaşdırsaq daha yaxşıdır. O biraz belə bir uşaqlar var ya, deyir ki, mən istəyirəm bunu, bu da olsun. Əslində o uşaqlar daha yaxşıdır. Nəinki mama deyir ki, gəl gedək, onu eləyək, o deyir, yaxşı, baş üstə. Amma söylərlər ki, ərkəyin uşaqları belə olur. Ərkəyin uşaqlar nədən yaranır? Yenə də valideyn nə edir? Seçimlər vermir zamanında. Artıq o bilmir ki, seçim etmək nə deməkdir. Yalnız bu sənindir. Bu sənindir. Bundan istifadə edəcəksən. Bu çarpayıdan, bu geyimlərdən. Günel xanım, dünən tarixdə bir maraqlı hadisənin şahidi oldum. Təsəvvür edin, qonşuluqda bir insan var və öz övladı gecə saatlarında evə qayıtdığı üçün 3-cü sinifdə təhsil oxuyur. Gecə saatlarında evə qayıtdığı üçün ona 2 gün evdən çölə çıxmamaq. Və ev şəraitində olacaqsan, yalnız pəncərədən öz dostlarınla danışa bilərsən, yəni çölə çıxıb onlarla oynamaq yoxdur. Artıq bu 2 gün bitəndən sonra atası öz oğluna söylür ki, yaxşı, get artıq, bugün 2 günün bitdi və sən çıxıb oynaya bilərsən. Nə vaxt qayıdacaqsan evə? Atasına söylür ki, mənim qolumda qol saatı yoxdur deyə mən zamanı bilmirəm. O səbəbdən evə qayıtmağım da gec olur. Atas cavab verdi, başını səmaya qaldırırsan, hava nə vaxt qaralır evə qayıdırsan. Və burada qaranlıq anlayışı axı uşaqda fərqlidir. O, onu tam qaranlıq görə bilər. O qorxduğu bir anı uşaq, yerə deyirəm ki, nəzərə ala bilər. Uşaq var ki, daha biraz öncə qayıda bilər və yaxud da heç qaranlığı gözləmədən, valideyni belə deyək də, ələ almaq üçün deyər ki, biraz oynadım, gedim evə. Amma uşaqda vaxt anlayışı olmadığı üçün biz ona, yəni, belə deyək də, biraz oynadım, gəl biraz oynadım da dedikdə yenə onun üçün o fərqində deyil, biraz oynadım nə qədərdir. Və beləliklə bu balacaları biz nəzarət etsək daha yaxşı. Burada cəzalandırdı, uşağı qoymadı. Əslində görürsünüz, emosional kontaktı kəsti digər şəxslərlə, pəncərədən baxa bilərsən, orada onlar oynayır, amma sən oynamırsan. Və burada nə etmək lazımdır? Biz göndərmirik ki, 2 gündən sonra gedib oynaya bilərsən. Uşaq nə vaxt istədi o halda ki, yəni artıq bəlkə uşaq sizdən küskün idi, bir 2-3 gündə evdə oturacaqdı, amma siz onu nəyinədiniz, yönləndirdiniz. Xeyr, biz gözləyirik ki, nə vaxt o istəyir. Götürək ki, uşaqlarımıza hazırlığa gedir və biz nəticə görmürük. Deyirik ki, bax, çıxardıram, oturduram evdə səni. Və sonra deyirik ki, bax, gördün mü, digər uşaqlar gedir, amma sən getmirsən. Gəl, yenidən qaytarım səni. Siz yəni, yağlı yağ məsələsi eləyiniz. Bəli, bəli. Yəni, onun istəyə olmalı. Yenidən siz düşündünüz bir valideyn kimi ürəyiniz ağrıdı, belə deyə, pis oldunuz. O səbəbdən niyə qonşuların, övladların və ya digər insanların uşaqlarından geri qalmalıdır? Qoy getsin, oxumur, heç olmaz, bunu mən qazanıram, mən verəcəm. Yəni, belə düşünən valideynlər də var təbii ki. Təbii, var və təəssüflər olsun, o uşaq üçün heç də yaxşı nəticə vermir. Götürən uşağınız, deyək ki, bir 10-cu, 11-ci sinifdədir, işləmək istəyir və siz deyirsiniz ki, yox, oxumaq lazımdır. Uşaqda da yəni götürək həvəs yoxdur oxumağa, bunu heç cürə formalaşdıra bilməmişsiniz bu 10 il ərzində. Siz icazə verin o işləsin, nə üçün icazə verin? Çünki o gedib o çətinliyi gördükdən sonra artıq biləcəkdir ki, bu valideyn ödəməsi nə demək idi illərcə hazırlığı. Yəni, çətinliyi görsün, daha sonra, bu da nədir bir təcrübədir. Deyəcəksiniz ki, yaxşı, o qamır və mənə nə gəlibdir? O qamır dedikdə, axı, həyatda o bütün yükünü yenə də sizin üzərinizə qoyacaqdır. Daha sonraki onun həyatı var, evləndiyi anı var, övlad dünyaya gətirdiyi anı var və bu hallarda nə edəcəkdir? Yenə öz yükünü sizin üzərinizə qoyacaq, yenə ailəsinin yükünü sizə daşıdacaqdır. Onun üçün də yenə deyirəm ki, biz bir balaca imkan yaradaq ki, o təcrübə qazansın, o başı deyirlər el arasında daşa dəysin, nəticə çıxartsın, daha sonra da yenə deyək və təcrübəsindən yararlanaraq yaxşı bir şeylər edəcəkdir.
Bəs görürsən, Azərbaycanda yəni ümumiyyətlə internetdə uşaqların təhlükəsizliklə bağlı hər hansı bir sistem bir mövcuddurmu? Ümumiyyətlə bu istiqamətdə hansı addımların atılması vacibdir? Tam deyim ki, o sistem mövcud deyil, amma hər bir valideyn götürək ki, o browserlərin hər birində elə bir deyək ki, müəyyən yerlər var ki, qeyd etmək olur ki, hansı saytlara girmək olur. Digər saytları bağlamaq olur. Browserlərin özündə yəni o var. Götürək ki, biz bir neçə saytdan inkişaf etdirici bir saytları açıq qoya bilərik, amma digər saytları bağlamaq şərtindən. Bunu valideyn özü də edə bilər, amma bilirsiniz nə olur? Bir balaca valideyn də səhlənkar olur. Yəni, o baxımdan səhlənkar olur ki, gün ərzində onun uşaqdan da başqa digər qayğıları var və bunun üçün də deyir, yaxşı qoy, bugün də oynasın, sabah edərəm, bugün də oynasın, sabah edərəm və bu günlər də çoxalır, çoxalır. Artıq uşaqlar o yollara tapır. Nə vaxt bu səhifələr bağlı olunda necə açmaq lazımdır? Bu yolları da axtarıb tapırlar. Və biz nə yaratmalıyıq? Bağlamaqdan əlavə, yəni ən doğrusuna qalsa ki, biz bağlayırıq uşaq görməsin. Biz elə bir şey yaratmalıyıq ki, uşaq gördüyü halda ki, bu buna olmaz, yəni olmaz. Yəni bu bağlıdırsa mən bir yol açım, ondan istifadə edim yox. Valideynə inam yaransın. Valideynə də inam necə yaranır? Və öncə qeyd elədik ki, uzaqlaşdırmayın. Nə vaxt ki onlara o problemlərini həll etməyə çalışırsınızsa, o qədər də onlar sizə yaxınlaşacaq. Məsəl üçün mərkəzimizdə olan uşaqlardan sizə bir primer gətirim ki, nədənsə evdə valideynlə o tapşırığı eləmir, amma mən yanıma gələndə açır, qoy, gəlin mənimə, gəlin eləyək. Nə üçün? Aha. Çünki evdə valideyn deyir ki, müəllimə onu sənə veribdi, özün elə. Amma burada nəyir, gətirir artıq, bax, bu beləydi, o eləydi və uşaq özü də etiraf eləyir ki, də götürək, böyük 16 yaşı var uşağın, deyir ki, müəllimə, müəyyən çətinlik olanda mən imtina eləyirəm. Yəni, çətinliklər artıq bu nə edəcəkdir? Bu dərslərində çətinliklər oldu, imtina etdi, daha sonra bunu həyat tərzinə də köçürdü. Bəli. Və həyatda da artıq bir çətinlik oldu, hansısa bir işə düzəldi və bu işə düzəldi, orada bir çətinlik çəkir, uyğunlaşma, adaptasiya devri var, o adaptasiya devrində bunu inir, artıq ikinci gün işi atır ki, mən bacarmadım, o mənim üçün çətinlik idi. Dözümsüzlüyü göstərir. Yəni, dözümsüzlüyü göstərir, nə qədər faktorlar var ki, gələcəkdə ona təsir edəcəkdir. Onun üçün də, yəni biz uşaqlarla işlədikdə, böyüklərlə işlədikdə sırf bugünü götürmürük də, bir neçə ili götürürük ki, daha sonra bu onda nəfəs atlar yaradacaqdır. Bəli. Yəni, mütləq də belə olmalıdır. Və təbii ki, bir daha qayıtmaq istəyirəm hansı məsələyə. Bugün bir çox hallarda uşaqların səhv etməsi və valideynlərin onların üzərində birmənalı şəkildə getməsi və qəti qadağaların qoyulması da əslində uşaqlarda həmin hallara yenidən marağın yaranması deməkdir. Çünki biz özümüz də təhsil aldığımız müddətdə və yaxud da hansısa bir kurslarda olanda müəllim əgər bizə söylürsə bu düyməni sıxmaq olmaz, biz nəyi gözləyirdik? Müəllimin bizim yanımızdan kənarlaşması və bizim burada o düyməni sıxmamızı ki, burada təcrübə. Nə baş verəcək? Əslində biz izah vermiriksə hər hansı bir məsələyə, təbii uşaqlar yenidə bunu edirlərsə, müəyyən mənada haqlıdırlar Günel xanım. Çünki biz izah vermədik və biz normal şəkildə, əgər har 5-ci, 6-cı sinifdə oxuyursa, təbii ki, biz ona fərd kimi deyil, şəxsiyyət kimi yanaşmalıyıq, şəxsiyyət kimi baxmalıyıq və əyləşdiririk, başa salırıq. Bax, bunu belə edəndə bu belə olmaz. Bunu belə edirsənsə bu fəsadlar ola bilər. Bu nələr, bu nələr? Normal şəkildə hər şey çərçivələr daxilində izah edirik, başa salırıq və söylüyürük. Yox, əgər sonra da problemlər əgər yaranırsa, təbii ki, müəyyən bir qədər sərt üsullara keçmək lazımdır. Gəlin belə bir şey götürək, konstitusiya hardan yaranıbdır da, qanunlar hardan yaranıbdır. Onlar durduğu yerdə yazılmayıbdır. Bəli, əlbəttə. Necə olur? Bir hadisə baş verir və o hadisə əsasında artıq orada bir maddə əlavə olunur ki, götürək ki, İrqindən asılı olmayaraq insanı təhqir etmək. Yəni, bu hardan formalaşıbdır? Təhqir ediblər, daha sonra o maddəni ora qeyd ediblər. Və beləliklə yəni, uşaq arasında spirtli içki qəbul edib, avtomobil idarə etmək. Hardan yəni, yara? Belə hallar olur, avtomobillərin bir-birinə toqquşması, aşkarlanması təbii ki. Təbii və daha sonra biz uşağa nə edirik? Götürək ki, uşaq getdi, bir içki içdi, gəldi evə və yaxud da siqaret çəkdi, gəldi və yaxud da ki, dostları ilə dalaşdı və biz birinci halda onu cəzalandırmırıq. Nə üçün? Çünki bu birinci idi, yəni birinci atılan güllə bilirsiniz, daha bir atılır. Bəli. Daha
daha sonra. Ve bunu ne edirik? Biz qeyd edirik ki, bax, bunu etmək olmazdı. Yani bu sənəbə bu fəsadları gətirəcəkdi, bu nəticə verəcəkdi. İkinci səfər edildiyi halda, bəli, cəzalandırmaq olar. Çünki yenə deyirəm ki, ikinci, üçüncü səfərdə buraxırıqsa, bu onun vərdişinə çevrilir. Vərdişə çevrilməməsi üçün də, yəni öncədən deyək ki, qarşısını almalıyıq. Yəni profilaktik işlər biz necə aparırıq ki, biz uşağa oturub demirik ki, bax, bu qayda var, insan belə eləməlidir, el eləməlidir. Xeyr, biz sadəcə televizora baxanda, ki, yoldaş öz aramızda danışanda uşaqda oturub və biz öz-özümüzə danışırıq. Biz bilirsənmi, filan uşaq gördüm avtobusda, nə yaxşı durdu ayaq üstə, mən oturdum onun yerinə. Artıq bunu, onu danlamaq əvəzinə, bax, sən avtobusda durmadın, xalıya yer vermədin, sən pissən. Artıq uşaq da təbii ki, 10 yaşına qədər bir sizdə uşaq egosentrik olur, baş verən hadisələri özünlə əlaqələndirir ki, həqiqətən ey, mən pisəm. Daha sonra həyatında nəsə bir hadisə baş verdi, bununla əlaqəli deyil, amma bu yenə başlayacaqdı ki, mən günahkaram. Onun üçün də bu günahkarlıq hissinin olmaması üçün, yəni birbaşa onu danlamaq əvəzinə, sadəcə misal çəkmək əvəzinə, öz aranızda ünsiyyət qurun, ikiniz ana-ata öz arasında dost, bir padruqa ilə telefondan danışırsınız, biz dostunuzla və bu misalları gətirdikdə artıq nədir? Bu təlqin edirsiniz, zamanla təlqin edirsiniz, yəni bu haradasa da özünə türklə demişkən çəki düzən verir ki, aha, bax, demək belə bir qaydalar var. Və müəyyən halda oyunlar da oynaya bilərsiniz, götürəyin ki, ailədir, bu həm asudə vaxtın təşkilidir, həm də münasibətlərin yaxşılaşması üçün kim hansı qaydaları bilir, bugün kim hansı qaydanı daha çox deyəcəkdir. Və beləliklə, yenə deyirəm, asudə vaxtın təşkilidir, emosional bağlılıqdır, uşaqla münasibətin yaxşılaşmasıdır, həm də ki, yəni belə deyək, sizin də yorğunluğunuz o uşaqla bərabər çıxmış olacaqdır. Cəmiyyət və valideynlər bu sosial şəbəkələrdən istifadə etmək, ümumiyyətlə, bu bəladan uzaq olmaq üçün hansı addımlar atmaq lazımdır? Təbii ki, burada artıq yenə deyək, biz aslında qapamaq, yəni biz örnəyik, valideyn olaraq örnəyik, götürək bizim əlimizdə telefon varsa, kompüter önündəyiksə, balaca uşağımız var, deyir ki, mən kompüterdə işləməyə gedirəm. Yəni, bu hardan formalaşıbdı? Valideyn yanında deyibdi ki, mən kompüterdə işləməyə gedirəm. Yəni, uşaq nə bilir kompüterdə işləmək nə anlaşıldı da? O, maksimum orada uşaq oyun oynayacaqdı. İndi valideyn nəsə bir yazısını, pozusunu edir. Hətta valideynlər fəxrlə söylür ki, mənim övladım kompüteri tam şəkildə bilir. Və kompüteri tam şəkildə bilir, biraz deyək ki, əgər uşaq, götürək bizə müraciət edən problemli uşaqlardan biraz danışım sizə. Əgər bu autist isə, nəsə bir əqli problemləri var, amma telefonu verdiyimiz halda valideyn deyir ki, niyə telefondan çox yaxşı istifadə edir. Bu artıq nədir? Alışqanlıqdır. Bəli, istikdir. YouTube-a basmaq və bunu artıq qırmızı rəngdir. O qırmızı rəngi götürək ki, bir balaca fərqli bir tona çevirsək, və götürək oradakı o bildirişi başqa bir formaya çevirsək, o yenə ora basacaqdır, avtomatik olaraq. Və bunun üçün də yenə deyirəm ki, kompüterdən istifadə o demək deyil ki, bu, yaxşı bilir kompüteri, YouTube-a girirsə bu yaxşı bilir demək anlayışına gətirmir. Yaxşı bilir anlayışı odur ki, hər tərəfli bu proqramist ola bilməz. Misal üçün, əgər belə kompüterin pis tərəfləri o qədər də çox deyil də, yazı işini necə öyrədə bilərik? Uşaq yazsın, hərfləri öyrənsin deyə. Biz misal üçün orada axtarışa nəsə yazırıq və uşağa deyirik ki, mən bura yazdım və axtardım. Aynən maraqlıdır falan deyəmə. Artıq uşaq nə formalaşır. Özündə bir istədiyi bir şey olanda və siz təklif edirsiniz. Onda sən də istəyini yaz. Axı o yaza bilmir istəyini ora. Və beləliklə nə deyirsən, sən də hərfləri öyrənsən, bax, öz istədiyini axtarıb tapa bilərsən. Bu formada artıq o yazıda, belə deyək də, problemi çəkən uşaqları, oxumaqda problemi çəkən uşaqları, yəni bu üsulla da, belə deyək, yönləndirə bilərik. Yəni, həmişə pis deyil, həmişə kompüter arasında. Elə bunu qeyd etmək istəyərdim. Yəni, bəzi insanlar üçün sosial şəbəkələr yəni əvəz edilməzdir. Məsələn, bir insanın əgər danışa bilmirsə, duyğu yoxdursa, o sosial şəbəkələr vasitəsilə artıq ünsiyyət qurub özünə dost qazana bilir. Yəni, bunun belə bir tərəfi var. Bəli, götürək ki, müraciətçilərimizin də içində bəziləri var ki, onlar biz tövsiyə edirik ki, birinci elə sosial şəbəkələrdən başlasınlar, kiməsə nəsə yazsınlar, yəni burada pis anlayışında yox da, salam, sağ ol qruplarda. Və daha sonra artıq bunu
biz həyatda olan dostlarınla, tanışlarının daha çoxalmasına belə deyək də gətirsin. Həm insanları tək Facebook-da və yaxud da ki, hansı Adnoklassnikdə yazışmağı deyil, həmçinin də gün ərzində neçədən real olaraq insanla ünsiyyət qurdun deyə. Amma yenə də biz oradan başlaya bilirik. Yəni, belə bir tövsiyə də edə bilirik. Götürək ki, yenə siz qeyd etdiyiniz kimi insanlar var ki, nit qüsurludurlar, onlar da o sosial şəbəkələrdən istifadə edə bilir. Yəni, pis tərəfləri çox deyil. Sadəcə düzgün yönləndirilsə, yəni düzgün də istifadə. Deyib ki, bu pislərin içərisində müsbət nəticələr var. Bugün ancaq mütəxəssislər həyəcan təbliğ çalır. Bugün məktəblərdə bizim şagirdlərimiz imla inşa yaza bilmirlər, Günel xanım. Gəlin onu deyək ki, disleksiya problemi olan uşaqlara xaricdə, yəni hansı ki yazı pozu problemləridir, hərfləri insanlar var ki yazırlar, hərf buraxırlar və bu problemi olan uşaqlara xaricdə notebook verirlər ki, sən imlanı, inşanı notebook vasitəsindən yaz. Bizim, yəni bizdə bu yoxdur, təəssüflər olsun mu deyək, amma bu proses bizdə yoxdur. Və uşaqların imla, inşa yazması üçün bu kompüterdən gələn belə uşaqlar orada çox yazı yazmırlar ki. Uşaqlar oyunla məşğuldurlar və bunu yenə deyirəm, biz valideynin üzərinə yenə yönlənirik. Yəni, valideyn biraz uşaqla daha çox məşğul olsa, emosional kontaktı olsa, əmin olun ki, uşaq gedib bu notebookda oturmayacaqdır. Təbii, doğru gedirik. Siz bugün ancaq mən deyərim, sosial şəbəkələrindən uşaqların yetərincə istifadə etməsi canlı ünsiyyətin azalması deməkdir. Yəni, bugün uşaqlar qarşı-qarşıya dəyənində cümlələri ardıcıllıqla bir-birinin arxası ilə düzməkdə çətinlik çəkirlər. Yəni, mən qüsurlu insanlar təbii ki bunu başa düşmüyorlar. Mən sadəcə susuram, yalnız beynimin düşündükləri əlim vasitəsilə idarə olunur. Yəni, hətta bugün qarşı tərəf onu sanki hiss etmiş kimi və onlar da söylər ki, sən mənə yəni, əsəbləşmişsən. Susmaqla danışmaq, necə deyirlər, bax bu yerdə tam üst-üstə düşür, gözlər qəlbin aynasıdır. Yəni dayanırsan danışmadan nələrsə söylüyorsan, yəni bu da biz belə bir vasitədir. Bu belə bir vasitədir. Gəlin yenə deyək ki, də bu qadjetləri deyib, burada həmçinin televizorda. Autist uşaqları biz nə üçün cəzə vermirik? Daha çox televizora baxsınlar. Daha çox baxdıqda elə kompüterdir, televizordur, telefondur. Artıq ünsiyyət harada baş verir. İç dünyamızda. Bəli, daxildə. Əgər o autistik problemi olan insanlar varsa və onlar orada nə edəcəklər, elə iç dünyalarında müzakirələr edəcəklər və kənar şəxslərə artıq ehtiyac duymayacaqlar. Onun üçün də yəni evdə bir valideynlər artıq öyrənməlidir müəyyən oyunlar oynasınlar uşaqlarla. Ümumiyyətlə biz meyvə tərəvəzinin ən təbiisini axtarırıq, amma yəni jestlərimizin, mimikalarımızın, ifadələrimizin yəni virtual olduğu bir mühitdə, yəni biz nə dərəcədə yəni bizim onunla ünsiyyət qura bilərik? Yəni, qarşındakı insana necə güvənə bilərsən? Yəni, ondan hər şey, yəni bir şey, yəni asılı olacaq qədər, yəni ona bağlanmaq olmaz yəni sosial şəbəkələrə. Çünki sağlam duyğuların ifadəsi asıllıq deyil. Təbii ki, biz götürək ilə konsultasiyaları da sosial şəbəkələrdə etmirik. Nə üçün? Çünki biz insanın emosiyasını bilmirik, görmürük. Bəli. Yəni, o nə reaksiya verdi bu halda? Yəni, həqiqətən demək ki, götürək qadın söylüyür ki, mən yoldaşım tərəfdən şiddətə məruz qalıram və bu halda mən o qadını görməliyəm, görüm o həqiqətən mi bir emosional olaraq şiddət yaşayıbdır mı? Yoxsa sadəcə yəni, oturub orada, necə deyim, bir kimdənsə ünsiyyət qurmaq istəyir sadəcə. Psixoloqda biraz danışım deyə. Başa düşürsünüz. Ümumiyyətlə, normalda məktəbli dərslərinə hazırlaşmalıdır. Çünki sosial şəbəkələr onun üçün heç bir maraq kəsb etməməlidir. Odur ki, valideynlər ilə məktəblilər də daha diqqətli olsalar yaxşıdır. Elə real həyatın gözəlliyini heç bir sosial şəbəkə təmin edə bilməz. Oyunlar, oyunlar, yenə də oyunlar. Əlbəttə. Günel xanım, təşəkkürümüzü bilirik. Səhər saatlarında bizimlə bərabər oldunuz. Bir məqama qısa olaraq toxunmaq istəyirəm. Yəni, qarşı-qarşıya dayananda bizim ta babalar, nənələr söylüyorlar, üz-üzdən utanar. Yəni, insana qarşı-qarşıya dayananda, əgər varıdırsa, onu sənə verəcək. Yoxudursa, yenə də yoxdur. Ancaq var ki, sadəcə müəyyən mənada var, ancaq yoxdur. Təşəkkürümüzü bildirir qonağımız. Gəncədə fəaliyyət göstərən gənc psixoloq Günel Paşayeva bizimlə bərabər oldu. Bizə ayrılan efir vaxtı sona çatır. Həftənin şənbə bazar günləri sizə xoş istirahətlər arzu edirik. Salamat qalın. Bu həftəlik bu qədər. Yenidən görüşmək diləyilə. Sağ olun, salamat qalın.